Dünən gecə radələrində Almaniyanın Kassel şəhərində bir hadisə baş verib. Azərbaycanlı bir ailəni Azərbaycana deportasiya eləmək istəyiblər Alman dövləti. Və ailə başçısı Səbuhi Hüseynov Alman polisinə müqavimət göstərir və görüb heç bir şey alınmır. Onda özünə həsarət yetirərək damarlarını doğrayıb. Mən bu gün ona baş çəkdim. Balnitsada bu məsələlə bağlı müzakirə elədik və ondan soruşdum ki, niyə bu hadisəyə əl attın? Səbu Hüseyin mənə dedi ki, Azərbaycana gedib orada ölməkdənsə, orada çürüməkdənsə, düşündüm ki, qoy burada ölüm, balalarım isə Almaniyada yaşasın, azad, firavan yaşasınlar. Hal-hazırda durumu qeyri-kafidir, həkimlər nəzarətindədir, reanimasiyada idi. Çox az vaxt bizim onun yanına buraxdılar. İndiki sabah da onu yenə başqa bir bölməyə keçirdəcəklər və intensiv müalicəsi gedəcək. Hal-hazırda deportasiyayla bağlı bir məlumat yoxdur. Çox çox güman edirəm ki, bu cür halda onu heç yerə deport eləməyəcəklər.